Salam, hörmətli izləyicilər, hörmətli şagirdlər. Bu videolarda mən sizdən Nərgiz Nəcəb yüz sınağından izahlarını çəkib paylaşacağım. Sınaqlar bilirsiniz ki, həm dinləmə, sonra qayda, sonra da oxu mətni üzrədir. Dinləmə mətni eləyərkən sizə verəcəyim məsləhət odur ki, ilk olaraq mütləq suallarla tanış olmaq lazımdır. Dinləmə bilirik ki, xüsusi bacarıq tələb eləyir. O, yəni müəllimin şagirdə öyrətdiyindən daha çox şagird öz-özünə öyrətməlidir. Çoxlu dinləmələr etməlidir. İlk gün olaraq belə məsləhət görürəm ki, dinləyərkən mətnə qulaq asasa dinləyin. Bir ən azından 30-40 dənə mətni bu cür dinləyin, fərqli-fərqli mətnləri. Və belə olduqca siz yəni o sözləri tələffüz edərkən anlayacaqsınız. Çünki bəzən olur ki, bir söz olur, biz onu yazarkən bilirik və yaxud da ki, müəllim onu deyərkən bilirik, amma dinləyərkən bilmirik. Çünki, belə deyək də, o sözü biraz ləhcədən fərqli tələffüz eləyəndə biz artıq onu anlamırıq. Və ya da sürətli deyirlər, söz orada itibat olur, ona görə də anlamırıq. Buna görə, ümumi tərcümədən də çox şey asılıdır. Belə cümlə içində o sözü görəndə də təxmin eləmək mümkündür. Baxaq, yəni, ilk olaraq, yenə deyirəm, suallarla tanış olmaq çox vacibdir. Dinləmədən öncə. Çünki o sizə mətinin nədən getdiyini, nədən söhbət getdiyini onsuz da müəyyən cəhətdən deyəcək. Və bəzən olacaq ki, əgər tərcümə bacarığınız yaxşıdırsa, siz hətta onu dinləmədən belə yaza bilərsiniz. What is the passage mainly about? Mainly about əsasən mətin nə haqqındadır deməkdir. Orada bir çox sözləri siz eşidə bilərsiniz, amma ümumi mənadan söhbət gedir. Ona görə bu sualları dinləyərkən baxmayın, yəni gözünüzü boş yerə orada, ora baxaraq sizə özünüzü aldatmayın. Çünki mətinin mənasını ümumiyyətlə eşidəndən sonra ya fasilə zamanı, ya da ikinci dinləmənin sonunda bu suala baxa bilərsiniz. Yəni boş yerə gözünüzü yorub ora baxmayın. Hətta mən məsləhət görərdim ki, isn't true və yaxud da is true, doğrudur, doğru deyil, yanlışdır, yanlış deyil tipli suallara da çox fikir verməyin. Çünki bu çox çətin sualdır. Çünki 5 dənə bizim burada məlumatımız var. Bu cümlələrin hərəsini də mətinin bir yerində deyə bilər. Birini əvvəlində, birini ortasında, birini sonunda. Bu bəzən olur ki, belə çətin görünür. Hətta siz görəcəksiniz ki, dinləmədən sonra, fasilədə və yaxud da daha sonra tərcümə eləyəndə də təxmini tapa bilərsiniz. Yəni, tərcümə yaxşıdırsa, bunu tapmaq həmişə olmasa da çox vaxt mümkündür. Ona görə dinləmə eləyərkən boş yerə yenə burada vaxtınızı itirməyin, baxıb, itirməyin, o bunu sualları qaçırdarsınız. Bax, üç çox rahat dişləmək. Burada məsələn deyir ki, isn't a symptom of coronavirus. Koronavirusun simpsonu deyil, yəni əlaməti deyil. Bu sözləri sadalayacaq, birini sadalamayacaq. Tez onu tapa bilərsiniz. Məsələn, üçü birinci dinləmədə eləmək lazımdır. Açıq sualları da birinci dinləmədə eləmək lazımdır. Çünki siz onları eləsəz, ən azından 3 dənə açıq sualdan ikisini eləsəz, sizə də rahatlıq olacaqdır. Deyir ki, which people are at higher risk for serious illness if they get COVID-19? Əgər insanlar COVID-19-a yoluxubsa, onlarda hansıları, which people, hansı insanlar daha çox risk daşıyır? Higher risk, yəni yüksək risk daşıyır. For serious, ciddi xəstəlik üçün. Hansı insanlar, bunu da təxmin bilirik ki, hansı insanlar risk daşıya bilər? Məsələn, xəstəlik zamanı hansı insanlar daşıyır? Məsələn, deyirəm, uşaq ola bilər, böyük ola bilər. Deməli, biz burada insan qrupundan nə isə yazmalıyıq. Ona görə də bizə biraz, yəni sualı anlamamız bizə çox kömək eləyəcək. Sonra deyirəm ki, the name coronavirus is derived from the word corona meaning crown. Koronavirus sözünün yaranmasından bəhs eləyir. Yəni də yaranıbdır. Hansısa sözdən yaranıbdır. O da koronadır. Mənası da crown, yəni tac deməkdir. Burada da tutuf yazmalıyıq, yəni onu mütləq dinləmədə yazmalıyıq. Bir və yaxud da iki söz ola bilər. Where was the type of coronavirus discovered at the end of 2019? Where, harada deməkdir. Deməli, koronavirusun harada yaranmasını bizdən soruşur. Konkret bir yer yazsaq, bizə bəz eləyir. Keçək dinləməyə. Coronavirus was discovered in the 1960s. The name coronavirus is derived from the Latin word corona, meaning crown. At the end of 2019,
a new type of coronavirus started spreading in China. This type of coronavirus is often called COVID-19. It's believed that the virus was transmitted from animals to humans. Some of the symptoms of the coronavirus are fever, cough, runny nose, sore throat, headache, loss of taste or smell, and shortness of breath. Older people and those with a weak immune system are more likely to develop serious illness. Children seem to be getting coronavirus at much lower rates than adults. The virus spreads mainly from person to person. There is no specific vaccine to cure the disease. Symptoms generally go away on their own. If someone gets infected, they are kept in quarantine for a certain period, generally 14 days. Bildiyiniz, gördüyünüz kimi mən burada ruçkadan yazmadığına görə vaxt itirirəm, amma siz ruçkadan yazırsınız. Səhvlərimi düzəldim. Bax, burada dedi latın. Ümumiyyətlə, çox sözlər latın sözlərindən yaranır da, onsuz da. Bu, çətin bir məsələ deyil. Burada in China, Çində yaranmışdı. Burada all the people and people weak immune system, yəni az zəif immun sistemi olan insanlar və yaşlı insanlar. Amma orada dedi ki, uşaqlar çox da aşağı risk daşımırlar. Sonra, bax, burada mən sizə bir göstərdim, hətta dinləmə zamanı. Bu, dördünü göstərdim. Bu, Tuz eyki göstərmədi. Gördünüz mü? 4 dənə sualın cavabını ilk dinləmədə tapdıq. Yəni, mən 4-4-ünü tapdım, siz 3-ünü tapa bilərsiniz. Yəni, deməyin ki, müəllim, siz olsa müəllimsiniz, siz biləcəksiniz. Yəni, siz də 3-ünü ən azından tapa bilərsiniz. 3-ünü tapmandan sonra sizə fasilə verəcəklər. Baxa bilərsiniz bir birinci suala. Mətnin əsasən nə haqqında idi? Koronavirusun yeni növü ola bilər. Cavab ilə A variantıdır. COVID-19-un vaksini falan, vaksinin təhlükəsizliyinə söhbət getmirdi. Treatment müalicə deməkdir, müalicəsi tam da ondan söhbət getmirdi. Transmission, yəni mutasiya olması da, yəni dəyişilməsi, ötürülməsi, virusun ötürülməsi, bir də virusun simptomları. Bunlar hamısı orada danışılsa da, ümumi məna nə idi? Ümumi məna odur ki, bütün mətnə əhatə eləsin. Təbii ki, bir koronavirusun bir növündən bəhs edirdi. A. Burada dedi ki, ikidə düz olmayan. Düz olmayan, bax, bunların hamısına baxsaz. Bax, ən rahatı, belə uzun görünsə də, burada deyir ki, karantin müddəti əsasən 10 gündən less azdır. Burada 10 gün demədi, 13 və yaxud da 14 gün dedi. 14 gün dedi. Ona görə belə bu özü səhvdir. Yəni, bu boyda məlumatı biz yəni, birinci dinləmədə ancaq gözümüzü burada saxlasaydıq, mətnimizi itirərdi. Yəni, siz bunları tərcümə eləsəz də cavabı çıxacaq sizdə. Amma elə cavab budur. İstəyirsiniz deyim, the virus spreads mainly from person to person. Əsasən, insandan insana ötürülür. Bəli, da, insandan insana ötürülür. Hardan ötürülür ki, bizdə səhvi deyir. COVID-19 does not affect children as much as adult. Uşaqlara çox da təsir eləmir böyüklər kimi. Bəli, uşaqlar daha dözümlüdür. The first coronavirus was discovered in 1960s. Bunu da dedi 1960-cı ildə. İxtira olunubdur. The source of the new coronavirus comes from animals. Deyirək, bunun kökü, yeni virusun kökü heyvanlardan gəlir. Bəli, heyvanlardan gəlir. Yenə deyirəm, bunların hamısının tərcüməsini tapmasaz belə. Yəni, hamı bilir ki, karantin dövrü 2 həftə olur. Çox xəstəlikdə 10 gün olmur. 10 gündən çox olur. 2 həftə, hətta 3 həftə olur. Bax, burada da 10 gün səhvdir. Yəni, bunu, bu məlumatı onsuz da biz bilirdik, həyatımızda bilirik. Bax, buradan da tapa bilərik. Cavabların hamısını sizə dedim. Keçirəm qayda suallarına. We have two mistakes. Bizim 2 dənə səhvimiz var. Burada necə tapırıq? Burada birinci xəbərə baxırıq. Xəbərimiz təkdədir. Xəbərimiz tək olan bir əvəziklər axtarmalıyıq. Birincisi nandır. Nanı saxlayıram. Samdan danışıram. Sam xəbəri cəm isim gələrsə, cəm də olmalıdır. Ona görə sam yanlışdır. All da elədi, onun da xəbər cəmdə olmalıdır, qeyd edin öz üstə. Every-dən sonra of gəlməz, every-ni də atırıq. One doğru cavabımızdır. Nizə də xəbər təkdə olur, doğru cavabımızdır. İçin də xəbər təkdə olur, doğru cavabımızdır. Boss-un da xəbəri
cəmdə olmalıdır, təkdə ola bilməz. Both çünki 2 deməkdir, o da yanlışdır. Bizim doğru cavabımız 5, əgər düzü istəyirsə 5, 6, 7 A variantıdır. Nan haqqında danışın. Bax, burada 2 sözü var, 2. Nan heç biri deməkdir, heç biri deməkdir. O əsasən 2 plus olan isimləri bildirir, yəni 2-dən artıq olan isimləri bildirir. İki isimləri bizə əsasən bildirəcək ya boz, təsdiq cümlədə boz, inkar cümlədə nizələr bildirəcəkdir. Bax, ona görə bizim doğru cavabımız olacaqdır A variantı. 8-ci sualda bizə doğru cavab istəyir. Bu, mübtəda xəbər uzlaşmasıdır. Bax, polis sözü hər zaman cəmdə olan isimdir. Onun xəbərdə cəmdə olmalıdır. Bax, xəbər də cəmdədir, həvdir. Deməli, bu düzgün cavabdır. Polis, amma biz artıq polis sözünün yanında əlavə söz gəlsə, bax, ona baxmalıyıq. Biz burada artıq polisə yox, departmentə baxacaq. Department təkdə olduğuna görə xəbərdə təkdə veriblər. Deməli, bu da doğru cavabdır. Deməli, polis təkdə gələrsə, bir dənə polis sözü gələrsə, onun xəbəri cəm olacaq. Amma polisin yanında əlavə söz gələrsə və onlar orada ikinciyə baxacaq. Ona görə xəbərimizi ikinciyə baxıb götürəcəyik. İndi burada da iki dənə söz gəlibdir. Biri trafikdir, biri polisdir. Sonuncuya baxacaq. Sonuncu hansıdır? Polis. Deməli, yenə polis cəmdə olmalıdır, sonuncu gələn vacibdir. Burada həz yazıblar, həz yox, həv yazmalı idilər. Xəbəri cəmdə verməlidirlər. Ona görə o da yanlışdır. Polis ofisə iki dənə isim yan-yana gəlibdir. İki dənə isim yan-yana gələndə biz dedik ki, iki isim yan-yana gələndə ikincisinə baxacaq. Yəni, bu ofisir sözünə, zabit sözünə baxacaq. İkinci isim təkdə olduğuna görə xəbər də təkdə olmalıydı, ar yox. İz olmalı idi. Doğrunu soruşur, bizdə 1-2 doğru cavabdır. Yenə deyirəm, polis təkdə gələndə bir dənə polis sözü gəlsə, xəbəri hər zaman cəmdə olacaq. İki dənə söz gəlsə, ikinci tərəf vacibdir. Polisin harada gəlməsindən asılı olmayaraq. İkinci tərəf təkdədirsə, xəbər təkdə, cəmdədirsə, xəbər cəmdə olacaq. Məsələn, burada bax, the police department idi, biz hara baxdıq departmentə. Trafik polisə idi, hara baxdıq polisə. Burada da polis officer idi, ikisi bir yerdə idi. Hara baxdıq? Officer sözünə baxdıq. 9-cu sualda, 9-cu sual. English live in England. England ölkə adıdır. Ölkə adlarının qarşısında heç vaxt article olmur. Burada boşluq yazırıq. Dillərin yanında language sözü gələrsə, yəni dil sözü gələrsə, istənilən dilin yanında, orada mütləq the article yazmalıyıq. Əgər millət adı, burada da ingilislər deyir də, ingilislər bütün millətin hamısını nəzərdə tutursa, z artikli yazmalıyıq. Nə dedik? Millətin hamısını nəzərdə tutsaq, z artikli mütləq yazılmalıdır. Ölkələrin qarşısında artikli yazılmır. Dillər, əgər yanında language sözü gələrsə, z artikli yazılmalıdır. Language sözü gəlməsə, artikli da yazılmamalıdır. Z boşluq, z, c variantı doğrudur. Opportunity, imkan, şans deməkdir. İngilisində chance sözü də imkan, şans deməkdir. Cause, okean sahili. Contest, mündəricat, yəni kitabın içindəki yazılanlar. Change, dəyişmək. Challenge, çətin tapışırıq, iş deməkdir. Keçirik burada. Mübtəda xəbər uzlaşmasıdır. She's təkdədir, xəbər də təkdədir. Deməli, doğrudur. FU-dan sonra gələn isim mütləq cəmdə gəlməlidir. Çünki FU özündən sonra cəmisini istəyir. Burada cəmdə gəlib apostrof qoymalı idik. Səhvdir. Bermuda is 2 yazmışıq, 2 yazmışıq, günü cəmləmişik. Deməli, düz yazmışıq. Yəlik aldı, üzr istəyirəm. Yəlik alıymış. Yəni, mübtəda xəbər uzlaşması deyil, amma yenə də uzlaşmadan tapırıq çoxunu. Children bu cür olmaz. Children özü cəmdə olduğuna görə ona yalnız apostrof yazırıb, S qoyuruq. Çünki biz deməli, bilirik ki, kökündən dəyişən isimlər istər təkdə olsunlar, istər cəmdə, onların yəlik halı apostrof S ilə düzəlir. Onları təzdən əlavə olaraq S yazmaq olmaz, çünki onlar özləri artıq cəmdədir axı. Bir dəli onları ikinci dəfə niyə cəmləyək ki? Bu da səhvdir. 2 yazmışıq, günü, ili cəmləmişik, bu da doğrudur. 1, 3, 5, doğru cavabımız D variantıdır. Bir də baxaq, deməli, 2-ni atdıq. 4 atdı. 2, 4 atanda onsa cavabımız 1, 3, 5 çıxır. Zamandır. Zamanı eləməkdən ötürü as soon as-ə baxırıq. Bax, yazda saxlayın. As soon as vaxtı bildirir. Kimi deməkdir. Kimi.
həmin anda, vaxt olaraq kimi ha, məsələn, o gələn kimi, o gələndə eyni mənanı verir. Ondan sonra heç vaxt gələcək zamanı yazmırıq. Ümumiyyətlə, ingilisində iki dənə gələcək zamanı demək olar ki, yan-yana gəlmirlər. Tabeli cümlələrdə gəlmirlər yan-yana. Həmin cümlələri silirik. As soon as-dan sonrakı tərəfə biz əsasən sadə zaman götürməliyik. Ya indiki sadə, ya da ki, keçmiş sadə, gələcək sadə və bitmiş zamanda yazmır. Bax, burada bitmiş zamandır. Has sold. Deməli, birdən deyə bilərik. He will buy a new car as soon as he sells an old one. O köhnəni satan kimi yeni maşın alacaq. Ya da ikidən deyə bilərik. O köhnə maşını satan kimi yeni maşın aldı. İki tərcümədən verə bilərik. Davam edici zamanda burada deyə bilmərik. Yenə deyirəm, üçüncüdə. Çünki o dayanmadan maşın alır, köhnə maşınını satıb. Çünki indi məsələn, maşın alır hal-hazırda, köhnə maşını o satıb, yox, satıb kimi. Burada kimi də var axı, as soon as-ı da tərcüməyə qatmalıyıq. As soon as, yəni vaxtı bildirir. Satan kimi. Yenə deyirəm, rahatı belədir, yadınıza saxlayın ki, hətta bura if-i də, when-i də əlavə eləyə bilərik. If-di, when-di, qoymə bundan yazın. If, when, as soon as, before, after, kimi, vaxt bildirən, zaman bildirən bağlayıcılar özlərindən sonra bitmiş və yaxud da gələcək zamanı götürmürlər. If, dəqiqə yazılsın. Nə oldu? If, when, before, after, bu zaman bildirən sözlər as soon as, onlardan sonra, özlərindən sonra, istəyirlər cümlənin əvvəlində gəlsinlər, istəyirlər ortasında, fərqi yoxdur. Onlardan sonra gələn feil gələcək və bitmiş zamanda olmur, əsasən olmur. Ya indiki sadə olur, ya da ki, keçmiş sadə olur. Burada da elə birdə indiki sadə götürdük sales, birində də keçmiş sadə götürdüm sold. Bu testləri necə eləyirsiniz? Heç nə. Sadəcə fail görürük, fail, belə deyək də, sözünü görürük. Sözündən sonra bizə fail, məsələn, pain rəngləmək deməkdir. Sözündən sonra gələn faili, sadəcə ing formada yazın, gedin. Və bunu da ingilisində adına gerund deyirlər. Yəni, boş-boşuna onlara başınızı, vaxtınızı aparmayın. Sözünü, bax, on sözünü in ola bilər, for ola bilər, viz ola bilər, fərq yoxdur. Ondan sonra gələn faili ing formasında yazacaq. Afraid-in sözünlərdir. Bu afraid-dən sonra mütləq biz of yazmalıyıq. Afraid of olur. My sister is afraid of travelling. Aha, təyyarədə, nəqliyyat vasitələrində, əgər qarşısında təyin edici varsa, yəni article, işarə əvəzliyi, yəli əvəzliyi, bir hissəcik varsa, belə yadınıza saxlayın. Orada biz ya ondan, ya da in-dən istifadə edə bilərik. Deməli, nə dedim? Nəqliyyat vasitəsinə minib gedərkən, onun qarşısında, bax, indi sarılayacaq, bir hissəcik varsa, fərqi yoxdur, nə olur olsun, bu may olsun, yəli əvəzliyi, işarə əvəzliyi, nəsə bir hissəcik gəlsə, ya on yazmalıyıq, ya da in. Onların da arasında necə fərq qoyuruq? Ancaq oturaraq getməyimiz mümkün olan nəqliyyat vasitələri, yəni maşına və taksiyə in yazacaq, çünki orada ayaq üstə durma şansımız yoxdur. Digər nəqliyyat vasitələrinin, hansı ki biz orada oturada bilərik, istəsək ayaq üstə də dura bilərik. Avtobus, təyyarə, təyyarənin içində gəzmək olur da, yəni insan ayağa durub yeriyə bilir. Gəmi olsun, metro olsun, orada amma ondan istifadə edəcək. Ondan istifadə edəcək. Təyyarədir, təyyarədə ayaq üstə durmaq olur deyənə, burada ondan istifadə elədiyi B variantıdır. Amma əgər burada sarı olmasaydı, biz baydan istifadə edəcəkdik. Çünki nəqliyyat vasitələri baydan da demək mümkündür. Jane speak English well. What about you? Jane ingilisində yaxşı danışa bilir və yaxud da yaxşı danışa bilmir. Bəs sən? Burada neither-dən elə cavabımız çıxır. Neither, no, never-dir, nothing-dir. Bax, bunlar özləri inkarlıqdır, hardly-dir. Özləri inkarlığı bildirir. Ona görə onların yanında əlavə inkarlıq olmaz. Ona görə ikinci tərəfdə inkarların hamısını silirəm. İnkarların hamısını sildim mi?
Qaldıq iki dənə variant arasında. D və E variant arasında. Yenə deyirəm, nizəyə görə sildim. Çünki nizə inkarlığı bildirir. Elə tərkibində n olur da nizədir, nodu, nandı və s. Bunlar inkarlığı bildirir. Onların əlavə inkara ehtiyacı yoxdur. Was able-ın hər zaman to-su olmalıdır özündən sonra. Was able to olmalıdır. Burada to olmadığına görə sildi. Doğru cavab E variantıdır. Jane ingilis dilində yaxşı danışa bilir. Bəs sən? O da deyir ki, mən ingilis dilində nə danışa bilirəm, nə də ki, yaza bilirəm. Needs and nor özü bir bağlayıcıdır. Hər zaman bir yerdə işlənə bilirlər bağlayıcı olaraq. Needs and nor bağlayıcısı var ingilis dilində. Bunu da sarılıyaq. Yəni, bu nor inkarlıq bildirmir. Sadəcə needs and nor bir yerdə gəlirlər olan. The machine switches off when the process is complete. Maşın deyir, söndürür. Bax, itself, özü-özünü söndürür. Çünki maşın cansızdır. Maşın gəlib məni söndürmür. Oğlanı gedib söndürmür. Qızı gedib söndürmür. Səni gedib söndürmür. Özünü, yəni onu, cansızı söndürür. Nə vaxt ki, onun işi tamamlananda. Yəni, maşın özü-özünü söndürür. Ona görə cavabımız C variantıdır. Deyir ki, məçhul növə hansı cümləni dəyişə bilmərik? Yadınıza saxlayın. Hansı cümlədəki tamamlıq yoxdur? O cümləni məçhula dəyişə bilmərik. Çünki məçhula dəyişmək üçün orada tamamlıq olması lazımdır. Gəlin baxaq. Tərcümə edəcəm, görəcək. Nə it o? Nə itdi happened, baş verdi. Nə vaxt baş verdi? Harada baş verdi? Rustavidə baş verdi. Nə vaxt? Keçən il baş verdi. Bu da vaxt bildirir. Bunlar da vaxt bildirir. Cümlədə tamamlıq var mı? Yoxdur. It o. Nə ilədi? Yağdı. İki xət xəbərdir. Nə qədər yağdı? Çoxlu yağdı. Təyindir. Hara yağdı? Bu da yenə yer bildirdi. Nə vaxt yağdı? Hara yağdı? Yer bildirdi. Yuxarıdakı kimi yer zərfidir. Burada da tamamlıq yoxdur. Deməli, bu iki cümləni biz tamamlığa çevirə bilməliyik. Doğru cavabımız A variantıdır. Amma o birlərə baxaq. The student, şagirdlər, nə etdilər, cavab verdilər, nəyə? Suala. Tamamlıq var, deməli onu məçula çevirə bilərik. The teacher, müəllim, nə etdi? Hasn't delivered, çatdırmadı. Nəyi? Paylamadı. Nəyi? İmtihan, bu da paper-də deyə bilərik, kağızlarını paylamadı. Tamamlıq var, deməli bu iki cümləni məçhula çevirə bilərik. Burada dedik ki, bilməriyi seçin. Countries, bunu tapmaq üçün belə baxırıq. Countries-i nəzərə alırıq. Countries ölkələr deməkdir. Tərcümə edirik. Do you like to travel to? Ölkələri sən xoşluyursan səyahət eləməyə. How much deyənməri, çünki countries cəmdədir, tərcümə də düz gəlmir. Neçə dənə ölkələri sən səyahət eləmək istəyirsən? Olmaz. Where countries, hara ölkələri sən səyahət eləməyə xoşluyursan olmaz. What kind of, necə deməkdir? Necə tərcüməsini yazın. Necə ölkələrə sən səyahət eləmək xoşluyursan olar? How long, nə qədər müddət deməkdir? Nə qədər müddət ölkələrə getməyə xoşluyursan? Tərcümə düz gəlmir. How, necə deməkdir? O da necə deməkdir? Amma yadınıza saxlayaq. How, hərəkətin necəliyini bizə bildirir. İsmin necəliyini bildirmir. İsmin necəliyini, yəni bu sarıladığım ismin necəliyini what kind of bildirir. How hərəkəti, məsələn deyirəm ki, how do you speak English? Sən ingilisini necə danışırsan? Sonra deyə bilərəm ki, how do you travel? Sən necə səyahət edirsən? Yəni hərəkətin feili necəliyinə bizə sual verir. Elə how are you, necəsən? Yəni özünü necə hiss edirsən? How old are you, sənin neçə yaşın var? O, how old-du, onu qama qarışdırmayın, bildiniz? How old-du. Belə, cümlə qururuq. Nə ola bilər? Russia ola bilər. 2-dən başlasa, Russia, 3-dən başlasa, 2-ni yazıram, is, 5-i yazıram, the largest country in the world. Rusiya dünyanın ən böyük ölkəsidir. Cavab elə B variantında oldu. I couldn't buy anything. Mən heç nə ala bilmirəm. I have forgotten my wallet at home. Pul qabımı evdə unutmuşam. Görək, burada bağlayıcı olaraq nə verir? Because, çünki, olar. Çünki pul qabımı evdə unutmuşam. As də görə deməkdir. Pul qabımı evdə unutduğuma
Görə. Heç nə ala bilmirəm. Doğru cavab D variantındır. Zoo-oza baxmayaraq gedməkdir. Baxmayaraq ki, tərcüməsi bura yaraşmır. Heç nə ala bilmirəm. Baxmayaraq ki, pul qabım evdə qalıb. Olmaz. The exhibition was very crowded. Sərgi çox basa-bas izdihamlı idi. Orada insanlar nə qədər olar? Çox olar. Baxaq, a lot-dan sonra isim gəlməz. Yadınızda saxlayın, heç vaxt a lot of-dan sonra isim gələr. A lot of, lots of. Onlardan sonra isim gəlir. A lot-dan sonra isim gəlməz. Match-dan sonra cəm isim, people gəlməz. People-u nəzərdə saxlayaq. B-də getdi. Only-dən sonra mütləq e artikl olmalıdır. Olsa belə tərcümə düz gəlmirdi. Çünki deyirəm ki, sərgi çox izdihamlı idi. İzdiham sıx idi. Orada sadəcə az adam var idi. O da tərcümə onsuz da düz gəlməyəcəkdi. Very-dən sonra heç vaxt e artikl-ları gəlməz. Gəlsə də əvvəlində gələr, sonunda gəlməz. Very-di, to-du. Onlardan sonra artikl gəlməz. Too many olacaq. Həddən artıq çox insan var idi. Our language seems to be zən. Zən müqayisə dərəcəsidir. Müqayisə dərəcəsi German. Bizim dilimiz ingilis dilindən asan, alman dilindən asan görünür. Müqayisə ya R-dan olur, ya da more-dan olur. B-ni silirik adi dərəcədir. D üstünlük dərəcəsidir. More-dan R-i yan-yana yazmaq qətiyyən olmaz. İkisindən birini seçməliyik. Easy. İngilis dilində sonu Y ilə bitən. Təkcə Y ilə bitən yox. Sonu R. Air of le y ilə bitən fətlərin müqayisə dərəcəsini düzəldəndə onların sonuna ya air müqayisə dərəcəsində air üstünlük dərəcəsində s artırmalıyıq. Çünki sonu air of le y ilə bitən sifətlərin sonu tək hecalı sifətlərdəki kimi olmalıdır. Air-dən s-dən olacaq. Ona görə moru bura yaza. Doğru cavabımız C variantıdır. Belə keçirik mətnə.